Çemadanına göre getirdim ki dokümanları yığdım, dedim bu öyle bir nişangah olsun. Öyle arzum budu. Ne vaxt gelsem aparacağım. Uzun illər Kəlbəcərin Əsri kəndində tibb qardaşı işləyən İsmail Rəfiyev 30 ildir bu tibbi çamadanını göz bəbəyi kimi qoruyub saxlayıb. Deyir, doğma yurda qayıdanda onu özü ilə aparacaq. Müsahibim öz şəfalı əlləri ilə kəndlərində yüzlərlə xəstənin yarasına məlhəm olub. Bu əhalinin siyasıdır. Ora bizə gələn xəstələrin qeydiyyatıdır. O vaxt